Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Bir ay ərzində Paşinyan ikinci dəfə Rusiyaya kəskin demarş nümayiş etdirdi. Birinci dəfə 23 noyabrda Kimdin-İravan sammitində yekun sənədə imza atmamaqla, bir də dünən Moskvada Rusiya, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərini nəzərdə tutulan görüşündən Ararat Mirzoyanın imtina etməsi ilə Nikol Paşinyan faktiki olaraq Kremlə meydan oxumuş oldu. Aspolitika Info xəbər verir ki, bunu təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail Qarabağ ətrafında hazırki prosesləri şərh edərkən bildirib. Üstəlik, dünən hökumətin iclasında Laçın yolunda yaranmış vəziyyətə münasibət bildirən Ermənistanın baş naziri Rusiya sülh məramlılarını öz vəzifələrini yerinə yetirməməkdə ittiham etdi, o əlavə edib. Təhlilçi xatırladır ki, Moskvanın İrəvana cavabı da gecikmədi və Xarici İşlər Nazirliyi mətbuat xidmətinin rəhbəri Mariya Zaxarova Paşinyana sərt şəkildə belə bir ittihamı qəbul etmirik cavabını verdi. Onun sözlərinə görə Ermənistan Xarici İşlər Nazirliyi məsələni yumşaltmaq üçün görüşünü başqa vaxta keçirməyi xahiş etsə də, Moskva görüşün Mirzoyansız keçirilməsinə qərar verdi. Bugün Ceyhun Bayramovla Sergey Lavrov Moskvada görüşür və bu görüşdən bizim bir sıra gözləntilərimiz var. Kreml Paşinyan hökuməti ilə üz-üzə dayanıb. İndiki situasiyada Rusiya Ermənistanı cəzalandırmaq mı istəyər, yoxsa onu daha da özünə bağlamaq üçün erməniləri cəlb edəcək başqa siyasət yürüdəcək? Ermənistan Qarabağı istəyir, Rusiya isə münaqişənin hələ davam etməsini, özünün də bu münaqişəni əsas götürüb, hər iki tərəfə təzyiq və təsirini uzatmaq siyasətini aparır. Azərbaycan isə Ermənistanla sülh müqaviləsini bağlayıb, Qarabağ problemini daxili işi kimi özünün həll edəcəyini elan edib. ABŞ və Avropa İttifaqı Azərbaycanın mövqeyinə yaxın siyasət aparır. İlham İsmail deyir ki, Laçın yolunda 12 gündür davam edən etiraz aksiyası yeni situasiya yaradıb və bu aksiya Azərbaycanın şərtinin qəbulu ilə başa çatmalıdır, əks halda separatçı rejim bunu öz qələbəsi kimi təqdim edəcək. Ermənistan isə Qərbin BMT-ni təzyiqi ilə Azərbaycanın geri çəkildiyini elan edib. Bu istiqamətdə onsuz da geniş olan fəaliyyətini davam etdirəcək. Əgər separatçıların qələbə kimi təqdim edəcəkləri məsələ Rusiyanın siyasəti ilə səsləşirsə, ikinci variant onu da qane etmir. Paşinyanın Rusiyaya qarşı olan manevrləri Qərbi bölgəyə yerləşdirmək, Qarabağ münaqişəsini beynəlxalq güclərin Qərbin vasitəsilə həll etməkdir və Rusiya-Ukrayna müharibəsinin getdiyi bir vaxtda zəifləyən Moskvanın buna qarşı xüsusi müqavimət göstərməyəcəyini zənn edir. ABŞ və Böyük Britaniyanın kəşfiyyat şefləri ilə keçirilən qapalı görüşlərin Paşinyanı daha cəsarətli etdiyini görməmək mümkün deyil. Ermənistanın Rusiyadan siyasi, iqtisadi, hərbi asılılığının böyük olması Paşinyanı narahat edən faktorlardır. Amma görünür qeyd olunan səfərlərdən sonra perspektivdə Qərbin zəruri dəstəyini alacağına onu inandırıblar. Bu proseslər Moskvanın gözü qarşısında baş verir və Kreml Paşinyanın Rusiyanı Qərblə əvəz etmək siyasətini məxməri inqilab baş verən gündən bilir. Təhlilçi vurğulayır ki, Moskvada keçirilən görüşdən bizim gözləntimiz Laçın yolunda yaranmış vəziyyəti sivil formada həll etmək qərarının verilməsidir. Yəni, Laçın yolunun ortasında deyil, Azərbaycan-Ermənistan dövlət sərhədində sərhəd nəzarət buraxılış məntəqəsinin yaradılması və sülh məramlılarla birlikdə nəzarətin həyata keçirilməsinə qərarın verilməsidir. Detallar diplomatların görüşündə müzakirə oluna bilər, o əlavə edib. Ekspert hesab edir ki, belə bir qərarın verilməsi az inandırıcı görünə bilər. Rusiyanın başqa planları var. Moskva Ruben Vardanyanı Qarabağa göndərməkdə daha strateji siyasət planlayıb. Onu perspektivdə Paşinyanın yerinə hazırlayır. Haşiyəyə çıxaraq qeyd edək ki, Vardanyanı Rusiya vətəndaşlığından çıxaranda hətta Rusiya qanunlarını pozublar. Rusiya Federasiyası vətəndaşlığından imtina etmək haqqında qanunun 19-cu maddəsinə əsasən imtina müraciətinə bir il müddətində baxılır. Yalnız istisna hallarda bu müddət 6 aya endirilir. Vardanyanın vətəndaşlıqdan imtina etməsi haqqında müraciətin heç 3 ayı tamam olmayıb. Bu öz yerində, amma Azərbaycanın qəti mövqeyi bu plana dəyişiklik edə bilər. İsmail qeyd edir ki, Laçın yolundakı yaranmış indiki vəziyyətdə ən sivil, beynəlxalq hüquqa dayanan və tərəflər üçün müqabil hesab edilən real qərar Azərbaycanın sərhəd nəzarət buraxılış məntəqəsinin yaradılması və sülh məramlılarla birgə nəzarət etməsidir. Onun sözlərinə görə Zəngəzur dəhlizinin açılmasına Ermənistanın razılıq verməsi 2 ildə yerindən tərpənmədiyi kimi indi də olmayacaq. Buna ümid etmək yanlışlıqdır. Paşinyan bu məsələdə ilk gündən qətiyyətli görünür və bu qısa müddətdə razılıq verməsi inandırıcı deyil. Yaranmış situasiyada maraqlarımızı təmin etmək üçün bugünkü görüşdən istədiyimiz minimumu əldə etmək məqsədilə maksimum diplomatik bacarığımızı göstərməliyik. Şərait bunu tələb edir, ekspert vurğulayıb. ABŞ Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri
Jake Sullivan Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev və Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanla telefon danışığı aparıb. Hikmət Hacıyev Laçın-Xankəndi yolundakı etiraz aksiyasında Azərbaycan vətəndaşlarının haqlı narazılıqlarını diqqətə çatdırıb. Faydalı qazıntı yataqlarının qeyri-qanuni istismarı və bunun nəticəsində ekoloji ziyana görə Laçın-Xankəndi yolundakı etiraz aksiyasında Azərbaycan vətəndaşlarının haqlı narazılıqlarını diqqətə çatdırdım. Ermənistanın blokada ilə bağlı iddiaları əsassız qara təbliğat cəhdidir, deyə Hikmət Hacıyev bildirib. Ağ evin yaydığı məlumata görə, tərəflər sentyabrın 27-sində AI və ABŞ-ın dəstəyi ilə Vaşinqtonda keçirdikləri birgə görüşlərdən sonra əldə olunan danışıqlarda irəliləyişi qiymətləndiriblər. Bütün tərəflər sülh sazişinin bağlanması məqsədi ilə danışıqlara sadiq olduqlarını təsdiqləyiblər, deyə açıqlamada qeyd olunub. Hikmət Hacıyev və Armin Qriqoryan Jake Sullivanın iştirakı ilə keçirilən Vaşinqton prosesinin birbaşa iştirakçılarıdır. Telefon danışığı maraqlı bir hadisə kontekstində baş verir. Moskva Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanın dekabrın 23-də Sergey Lavrov və Ceyhun Bayramovla görüşdə iştirakdan imtina etdiyini açıqlayıb. Rusiya və Azərbaycanın Xarici İşlər Nazirləri bugün Moskvada görüşəcəklər. İrəvan cavab verib ki, bir neçə həftə əvvəl razılaşdırılmış üçtərəfli görüşün təxirə salınmasını xahiş edib, çünki Ermənistan hazırda Laçın yolu məsələsinin həlli ilə məşğuldur. İrəvan faktiki olaraq Xarici İşlər Nazirliyi səviyyəsində görüşdən və Rusiyanın vasitəçiliyindən imtina edib. Ancaq Sullivanla danışıqlar aparır. Təbii ki, bu cür sərt addımlar sabitliyin və sülhün tərəqqisinə töhfə vermir. Aydındır ki, ABŞ struktur bərabərliyi ilə deyil, siyasi yanaşmalarını və mülahizələrini irəlilətməklə məşğuldur. Bütövlükdə isə regionda maraqlı olan, Ermənistanla Azərbaycandan az maraqlanmayan bütün aktorlar belə hərəkət edir. Şərqi Avropada açıq müharibə ilə yanaşı, dünya ABŞ və Çin arasında geniş miqyaslı iqtisadi müharibənin başladığının şahidi olur. Bu münaqişə yüksək nəticələrə səbəb olacaq və sürətlə genişlənir. Ötən aylarda ABŞ Ticarət Departamenti müasir yarımkeçiricilərin və ABŞ-ın digər yüksək texnologiyalı mallarının Çinə satışına yeni və ciddi məhdudiyyətlər tətbiq edib. Rusiya Ukraynanın enerji və istilik infrastrukturunu zədələmək üçün raketlərdən istifadə etdiyi halda, ABŞ indi Çinin hərbi, kəşfiyyat və təhlükəsizlik xidmətlərini məhdudlaşdırmaq üçün ixrac məhdudiyyətlərindən istifadə edir. Avqustun sonunda ABŞ prezidenti Joe Biden Amerikanın yerli yarımkeçirici sənayesini gücləndirmək üçün subsidiyalar və digər tədbirləri özündə əks etdirən ÇIPS aktını imzalayıb. Yarımkeçiricilər 21-ci əsr iqtisadiyyatının mərkəzindədir və uzun müddət belə də qalacaq. Mikroçiplər olmasa smartfonlarımız işləməz, avtomobillərimiz hərəkət etməz, kommunikasiya şəbəkələrimiz fəaliyyətsiz qalar. Həyatımızın getdikcə daha vacib hissəsi olan bu texnologiyaların hazırlanması üçün istifadə edilən mikroçiplər uğrunda müharibə böyük əhəmiyyət kəsb edir. Yeni çip müharibəsi gələcəyə nəzarət üçün müharibədir. Yarımkeçirici dəyər zənciri hiperqloballaşma dövrünə qədəm qoysa da, ABŞ və onun ən yaxın müttəfiqləri bütün əsas qovşaqlara nəzarət edirlər. Çip dizaynı daha çox Amerikada cəmləşib. Avropadan gələn müasir avadanlıq olmadan istehsal mümkün olmazdı və ən qabaqcıl çiplərin, o cümlədən süni zəkə üçün vacib olan çiplərin mikrosxemlərinin istehsalı yalnız Şərqi Asiyada yerləşir. Bugünə qədər ən vacib oyuncu Tayvandır, lakin prosesdə Cənubi Koreyada iştirak edir. Texnoloji üstünlüyə can atan Çin bu çiplərə getdikcə daha çox güvənməyə başlayıb və hökumət yerli istehsalı artırmaq və özünü təmin etmək üçün addımlar atır. Son illərdə Çin öz yarımkeçirici dizaynını və istehsal imkanlarını artırmaq üçün ciddi investisiyalar yatırıb. Ancaq bəzi irəliləyişlər olsa da, ABŞ-dan çox geri qalır və ən əsası, ən müasir çiplər hələ də Çinin istehsal imkanlarından uzaqdır. ABŞ-ın Çinin qlobal texnologiya flaqmanı olan Huawei adlı telekommunikasiya nəhənginə bütün çiplərin satışını qadağan etməsindən artıq 2 il keçir. Nəticələr dramatik olub. Smartfonlar üçün qlobal bazar payının 80%-ni itirdikdən sonra Huawei şirkətinin smartfon bölməsini, Honor modelini satmaqdan və korporativ missiyasını yenidən istiqamətləndirməkdən başqa seçimi qalmadı. ABŞ son addımı ilə Huawei etdiklərini bütün Çinə etməyi hədəfləyir. Texnoloji müharibənin bu dramatik eskalasiyası eyni dərəcədə dramatik iqtisadi və siyasi nəticələrə səbəb olacaq. Bəziləri dərhal görünəcək və bəzilərinin reallaşması üçün müəyyən vaxt lazımdır. Çin çox güman ki, müəyyən miqdar çip yığıb və sanksiyalardan yan keçmək üçün artıq mürəkkəb yeni şəbəkələr yaratmağa çalışır. Yeni sanksiyalar o qədər genişdir ki, zaman keçdikcə təkcə Çinin yüksək texnologiya sektoruna deyil, həm də iqtisadiyyatının bir çox digər hissələrinə ağır zərbə vuracaq. İndi Çinə ixrac edən hər hansı bir Avropa şirkəti məhsullarında ABŞ-a bağlı çiplərin olmadığına iki qat əmin olmalıdır.
Dəyər zəncirinin qlobal xarakterinə görə Tayvan və ya Cənubi Koreyadan olan bir çox çiplər də qadağan olunacaq. ABŞ siyasətinin rəsmi məqsədi qabaqcıl çipləri Çin ordusunun əlindən uzaq tutmaqdır. Lakin real təsir qarşıdakı 10 illiklərdə milli güc üçün kritik olacaq sektorlarda Çinin inkişafını məhdudlaşdırmaq olacaq. Çin şübhəsiz ki, öz imkanlarını inkişaf etdirmək üçün daha da güclü səylərlə cavab verəcək. Ancaq ən yaxşı şəraitdə və problemin həlli üçün istifadə olunacaq bütün resurslara baxmayaraq, hər hansı əlavə səylər öz bəhrəsini vermək üçün vaxt aparacaq. Xüsusən indi ABŞ məhdudiyyətləri Çini özünü təmin etmək üçün lazım olan addımlardan məhrum edir. Yeni çiplər müharibəsi daha geniş Çin-Amerika ayrılmasının şahidi olduğumuza dair qalan şübhələri aradan qaldırır. Bu inkişafın qlobal iqtisadiyyatın qalan hissəsi üçün çox geniş təsirləri olacaq. Həmçinin onlardan bəziləri proqnozlaşdırıla bilər. Rusiyanın apardığı əsr müharibəsi nə qədər qorxulu olsa da, 21-ci əsrdə əsl müharibələr ərazi işğalı ilə aparılmır. Ən güclü ölkələr iqtisadi, texnoloji və diplomatik sahələrə yiyələnənlər olacaq.